Şəhid Çavuş Müslümov Elşən Habiloğlu. 1995-ci il sentyabrın 2-sində Ağzu rayonunun Kalva kəndində anadan olub. 27 sentyabrda könüllü olaraq döyüşə gedib. Elşənin arzusu torpaqlarımızı azad görmək idi. Arzusuna çatdı. Qarabağın qarabağlarını, qapılarını canından keçərək yüzümüzə açdı. 13 oktyabrda su qovuşan uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu. Xatirəsini əbədləşdirmək üçün vaxtı ilə yaşadığı küçəyə adı verilib, abidəsi ucaldılıb. Qəhrəmanlığı bir yaşlı övladı Elnaz üçün də qürur mənbəyi olacaq. 25 il düzü qısa bir ömür yaşayıb, şərəfli ömür yaşadı. Yani həmişə başım ucələdi, indi başımı ucələdi oğlum. İndi şükür ki, adına küçə verildi burada. Oğlumla həmişə fəxr eləmişəm. Çox gözəl oğul idi. Yəni, yenə deyirəm, körpəlikdən vətənin sevirdi. Bayrağına, torpağına bağlıydı. Valideynlərinə çox bağlıydı. Yəni, nümunəvi bir evlad idi, nümunəvi bir insan idi. Bizə qələbə sevinci yaşadan qəhrəmanlarımızla nəinki ailələri, yaxınları, bütün Azərbaycan xalqı fəxr edir. Mən Şəhid Samir Paşayevin anasıyam. Bugün Elşən Habiloğlunun bu küçəyə adı verilib. Şəhidlər unudulmayanda ölmür. Bu da bizim üçün çox böyük təsəlli olur. Haradasa onun adı çəkiləndə, görəndə ki, haradasa o yaşayır, biz də yaşayırıq. Ağcabəd rayonundan dəstək olaraq gəlmişik şəhid ailəsinə öz dəstəkləyimizi göstərək. Mən bugün öz dövlətimlə, öz dövlət rəhbərimlə, elə də öz millətimlə və elə də öz şəhidlərimizlə fəxr edirik ki, tarix yazdılar, tarix yaza-yaza bütün xalqımıza, bütün dünya göstərdilər ki, belə bir qəhrəman, belə bir igid Azərbaycan milləti var. Şəhid Elşən qardaşımızın abidə kompleksinin açılışına gəlməyə özümüzə borc bildik. Və biz bütün şəhidlərimizlə qürur duyuruq, bizim qürur yerimizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, yaşasın Azərbaycan. Elşən Müslümov kimi Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən hər bir hərbiçimiz, qazimiz, 44 günlük zəfərin bütün qəhrəmanları qürurumuzdur. Elşən bizim dostumuz olub, Elşən bizim qardaşımız olub. Elşənə bir yerdə böyümüşük, bir məhlədə böyümüşük, eyni istiqamətdə də döyüşmüşük. Elşən bizim hamımızın fəxridir. Elşən başda olmaqla bütün şəhidlərimizə rəhmət diləyirəm. Elşənlə mənim axırıncı əlaqəm İncəçay, tərtər İncəçayda olubdu. Toplama mərkəzində bir yerdə olmuşuq. Bir müddət bir yerdə olduq, ayrı-ayrı mən artilleri olduğum üçün ayrılmışıq. Elşən mərd oğlan olubdu, iki doğulan hamımızın fəxridir. Vətən uğrunda canını qurban verən qəhrəmanların adını uca tutmaq hər birimizin mənəvi borcudur. Onların keçdiyi şərəfli yol gələcək nəsillərə örnəkdir. Ruslan Həsənov, Qəhrəman Məmmədov, Xəbərlər.